İddiaçı Hacı Zeynalabdin Tağıyevin Bakıda metronun İçəri Şəhər stansiyasının qarşısındakı meydanda ucaldılan abidəsinin açılışı olub. Prezident İlham Əliyev açılışda iştirak edib. Xalqımızı bu abidənin açılışı münasibətilə təbrik edən dövlət başçısı tanınmış xeyriyyəçinin Azərbaycan xalqı qarşısında xidmətlərindən danışıb. Prezident İlham Əliyevin sərəncamı ilə ucaldılan abidə bürüncdəndi. Heykəlin hazırlanması üzrə açıq müsabiqə Heydər Əliyev Fondu, Mədəniyyət Nazirliyi və Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən 2019-cu ildə elan edilmişdi. Müsabiqəyə təqdim olunan layihələr arasında xalq rəssamı Xanlar Əhmədovun layihəsi qalib seçilib. Abidənin önündə Heydər Əliyev Fondu tərəfindən Azərbaycan və İngiliz dillərində hazırlanan müvafiq məlumat lövhəsi quraşdırılıb. Eyni zamanda Heydər Əliyev Fondu görmə qabiliyyətini itirmiş şəxslərin cəmiyyətə inteqrasiyasına dəstək məqsədi ilə lövhədə əks olunan məlumatları Brail əlifbası ilə də təqdim edib. Çox gözəl abidədir. Çox sağ olun. Bir çox təkliflər var idi. Bəli, aha, bu bəli. Bildiyiniz kimi müsabiqə elan olunur. Bilirəm, bilirəm. Başardığımı eləmişəm. Hacı Zeynalabdin Tağıyevin abidəsinin məhz bu yerdə yerləşdirilməsinin böyük rəmzi mənası var. Çünki Zeynalabdin Tağıyev ömrü boyu Bakının inkişafına, abadlaşmasına, Azərbaycanın inkişafına böyük töhfələr verib. Onun təşəbbüsü ilə bir çox önəmli layihələr Azərbaycanda həyata keçirilmişdir. Onların arasında əlbəttə ki, Bakıya təmiz içməli suyun gətirilməsi layihəsini xüsusilə qeyd etməliyəm. Şollar su kəməri bugünə qədər fəaliyyətdədir. Bugünə qədər Bakını, Sumqayıtı təmiz içməli su ilə təmin edir. Və bu kəmərin tikintisi üçün Zeynalabdin Tağıyev öz vəsaitindən istifadə etmişdir. Məhz onun təşəbbüsü və maliyyə dəstəyi ilə Bakıda teatr binası inşa edilmişdir. Bir çox sənaye müəssisələri inşa edilmişdir. Hacı Zeynalabdin Tağıyev tərəfindən Bakıda qızlar üçün məktəbin açılmasını, yüzlərlə tələbəni Rusiyaya və Avropaya göndərməklə onların təhsil xərclərinin öz üzərinə götürməsini qeyd edən prezident deyib ki, həmin tələbələr arasında babası Əziz Əliyev də olub. Əziz Əliyev qədim Azərbaycan torpağı olan İrəvan xanlığı ərazisində doğulmuşdur. O da Tağıyev kimi kasıb ailədən idi. Oxumaq istəyirdi, Tağıyevə məktub yazmışdı. Xahiş eləmişdir ki, ona maddi kömək göstərilsin. Tağıyev də onu təbii ki, tanımırdı. Sadəcə olaraq bir gəncin belə təhsilə olan marağını nəzərə alaraq ona pul göndərmişdi və bu pul hesabına Əziz Əliyev o vaxt Sankt-Peterburqda hərbi tibbi akademiyada oxumuşdu. Və bu hadisə onun gələcək taleyində hesab edirəm ki, həlledici rol oynamışdır. Çünki o həm gözəl həkim olmuşdur, eyni zamanda böyük dövlət xadimi. Müstəqil Azərbaycanda da Zeynalabdin Tağıyevin qoyduğu xeyriyyəçilik ənənələri davam etdirilir. Bu sahədə ən böyük xeyriyyəçi nəinki Azərbaycanda, Cənubi Qafqazda Heydər Əliyev Fondudur. Yaradıldığı 20 il ərzində fondun əsas məqsədi insanlara kömək göstərmək, Azərbaycan mədəniyyətini dünyada təbliğ etmək, təhsil, səhiyyə, mədəniyyət, incəsənət, elm sahələrinə töhfə verməkdir. Azərbaycanın multikultural dövlət kimi, müasir dövlət kimi dünyada tanındılmasında Heydər Əliyev Fondunun müstəsna xidmətləri var. Dövlət başçısı fondun qarşısında dayanan yeni vəzifələrdən də danışıb. Fondun təşəbbüsü ilə hal-hazırda azad edilmiş torpaqlarda dini abidələrimizin əsaslı təmiri, bərpa edilməsi və inşası prosesinə start verildi. Şuşa şəhərində yuxarı Gövhərağa, aşağı Gövhərağa saatlı məscidləri Heydər Əliyev Fondu tərəfindən əsaslı bərpa edilir. Ağdam şəhərinin məscidi Heydər Əliyev Fondu tərəfindən bərpa edilir. Zəngilan şəhərinin məscidi də həmçinin. Eyni zamanda Daşaltıda, Hadrutda və Şuşa şəhərində yeni məscidlərin tikintisi də məhz Heydər Əliyev Fondunun təşəbbüsü ilə həyata keçirilir və
təkcə sadaladığım dini abidələrimizin sayı 8-ə bərabərdir. Və əminəm ki, digər layihələrdə də fəal iştirak edəcək. Bildiyiniz kimi, məcburi köçkünlər üçün yeni evlərin yaradılması da Heydər Əliyev Fondunun təşəbbüsü ilə geniş füsət almışdır. Və mənim iştirakımla Qobu qəsəbəsində bir neçə böyük, çox mərtəbəli evlərin inşası təmin edilmişdir. Prezident İlham Əliyev çıxışında Zeynalabdin Tağıyevin şəxsiyyətinə hər zaman hörmətlə yanaşdığını da qeyd edib. Bugün mən çox şadam ki, Zeynalabdin Tağıyevin abidəsi Bakıda ucaldılıb. O buna layiq idi və Azərbaycan xalqı qarşısında, tarix qarşısında, millət qarşısında xidməti olan hər bir insanı Azərbaycan xalqı öz qəlbində yaşadır. Bir daha əziz xalqımı bu münasibətlə ürəkdən təbrik etmək istəyirəm. Azərbaycan xalqına yeni uğurlar, yeni qələbələr arzulayıram. Sağ olun.